Azərbaycan Telegram kanalları videoya yayılan görüntülərdə ordumuzun Göyçə gölünün yaxınlığındakı yüksəkliklərdə olduğu görünür. Onlar düz xətlə göldən 5 kilometr aralıdadılar. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu erməni politoloq Qakik Hambaryan Facebook səhifəsində yazıb. Bu, Ermənistan üçün fəlakətdir. Xain Nikol ərazilərimizin rəqib ölkəyə hədiyə edilməsi ilə məşğuldur. Niyə əskərlərimiz vaxtında bu yüksəkliklərdə möhkəmlənməmişdilər? Müdafiə Nazirliyinin açıqlamalarını gözləyirik deyə erməni politoloq qeyd edib.